أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم قل إن كانت لكم الدار الآخرة عند الله خالصة من دون الناس فتمنوا الموت إن كنتم صادقين ولن يتمنوه أبدا بما قدمت أيديهم والله عليم بالظالمين ولتجدنهم أحرص الناس على حياة ومن الذين أشركوا يود أحدهم لو يعمر ألف سنة وما هو بمزحزحه من العذاب أن يعمر والله بصير بما يعملون قل من كان عدوا لجبريل فإنه نزله على قلبك بإذن الله مصدقا لما بين يديه وهدى وبشرى للمؤمنين من كان عدوا لله وملائكته ورسله وجبريل وميكال فإن الله عدو للكافرين ولقد أنزلنا إليك آيات بينات وما يكفر بها إلا الفاسقون أو كلما عاهدوا عهدا نبذه فريق منهم بل أكثرهم لا يؤمنون ولما جاءهم رسول من عند الله مصدق لما معهم نبذ فريق من الذين أوتوا الكتاب كتاب الله وراء ظهورهم كأنهم لا يعلمون صدق الله العلي العظيم قرآن کریمین ترجمه صفحه 15 د اگر الله yanında olan ahiret evi başka insanlara değil yalnız size məxsus dursa eğer doğruçusunuzsa onda ölümü arzulayın onlar özlerinden qabağa gönderdikleri şeylere pis əməllərinə görə ölümü əsla arzulamazlar. Allah zalimlərin halından xəbərdardır. Əlbəttə ki, sən onları uzun ömür sürməyə bütün insanlardan, hətta Allaha şərik qoşanlardan həris görərsən. Onların hər biri 1000 il yaşamaq istəyər. Halbuki, həmin uzun ömür onu cəhənnəm əzabından uzaqlaşdıran deyildir. Allah onların etdiklərini görəndir. Cəbrailə düşmənik və buna görə də səni qəbul etmirik, deyən yəhudilərin cavabında de, Cəbrailə düşmən olan kəs əslində Allahın düşmənidir. Çünki o, Quranı sənin qəlbinə Allahın əmri və ya əzəli iradəsi ilə ondan qabaq olan səmavi kitabların təsdiq edicisi və möminlər üçün hidayət və müjdə olaraq nazil edib. Kim Allah? Onun mələkləri, peyğəmbərləri, Cəbrail və Mikail ilə düşmən olsa kafirdir və şübhəsiz Allah da kafirlərə düşməndir. Həqiqət budur ki, biz sənə aydın və aydınlıq gətirən ayələr nazil etdik və onlara ancaq fasiqlər kafir olarlar. Nə üçün onlar nə vaxt Allah və onun peyğəmbərləri ilə əhd bağlayıblarsa, onların bir dəstəsi onu pozub. Bunlar nəinki əhdi pozurlar, hətta əksəriyyəti iman gətirmir. Onlara, yəhudi və xristiyanlara
Allah tərəfindən əllərində olanı, Tövrat və İncili təsdiq edən bir peyğəmbər gəldikdə, onlardan kitab elmi verilmiş bir dəstə Allahın kitabına, Qurana və ya öz kitablarına onun Allahın kitabı olmasını bilmirmiş kimi arxa çevirdi.